Salam, hər vaxtınız xeyir. Kanal 13 İnternet Televiziyasının efirində Kamran Mahmudovun təqdimatında aktual verilişinə baxırsınız. Bugünkü qonağımız hərbi məsələlər üzrə ekspert Üzeyir Cəfərovdur. Üzeyir bəy, xoş gəlmiş studiyamıza. Salam. Təşəkkür edirəm. Üzeyir bəylə, biz iyunun 20-sində baş tutan Sankt-Peterburq görüşü barəsində danışacağıq. Prezident İlham Əliyevin, eyni zamanda Ermənistan prezidenti Serj Sarkisyanın və Rusiya prezidentinin vasitəçiliyi ilə baş tutan görüş gözləntiləri doğruldu mu? Bax, mövzumuz elə budur. Böyük gözləntiləriniz var idi, elə bundan əvvəlki sizinlə olan verilişimizdə siz bu gözləntilərinizi açıqlamışdınız. Gözləntilərinin sözünü doğruldu mu, Üzeyir bəy? Prinsip etibarilə, yəni görüşün formal xarakteri daşıyacağını mən əvvəlcədən də yəni düşünürdüm və elə də alındı. Çünki Rusiyanın indiyə qədər ortaya qoyduğu belə deyək də faydalı iş əmsalı, əgər demək mümkünsə, yəni sıfıra bərabər olub, indi sıfırdan da aşağıdır. Çünki Sankt-Peterburqda keçirilən görüşdə, əvvəla bu görüş Rusiya tərəfindən çox zəif hazırlanmışdı. Yəni, niyə zəif hazırlanmışdı? Ona görə ki, fikir verin, Ermənistan prezidenti Rusiya prezidentinə Dağlı Qarabağ münaqişəsi ilə bağlı göstərdiyi səylərinə görə təşəkkür edir. Azərbaycan prezidenti status-quo-nun dəyişilməsindən söhbət edir. Amma Rusiya prezidenti diqqəti iqtisadi məsələlərə yönəldir. Yəni, iki ölkə arasında iqtisadi məqsədlərin genişlənməsi üçün şəraitin olması, Sankt-Peterburq deməli iqtisadi forumundan danışır. Əgər söhbət Dağlı Qarabağdan gedirsə və Dağlı Qarabağ məsələsi ilə bağlı idisə, yəqin ki, bu Rusiya prezidenti tərəfindən xüsusi olaraq vurğulanmalı idi. Ən azından mətbuat üçün açıq olan hissəsi. İndi düzdür, bəzi xüsusi, belə deyək də, Kremlə yaxınlığı ilə tanınan politologlar, rus politologları bəhbəhlə görüşün çox uğurundan danışırlar, dinamikadan danışırlar. Hətta mən çox təəssüflənirəm ki, Azərbaycan Xarici İşlər Naziri də, yəni, bu, belə deyək də, rusların bu təbliğatının bir tərkib hissəsində iştirak edir ki, görüş konstruktiv keçib. Ola bilsin, yəni üç tərəfli belə deyildi, prezidentlərin görüşündə hansısa məsələlər müzakirə olunub. Hərçən yenə də deyirəm ki, əgər cəmiyyətə işğalçı ölkənin torpaqları işğaldan azad edilməsi ilə bağlı hər hansı bir addımı, yəni ən azından onun dilindən və yaxud da ki, bu görüşü təşkil edən Rusiya tərəfindən çatdırılmırsa kameralar qarşısında, sonraki mərhələlərdə ola bilsin hansısa belə deyək də, ciddi müzakirələr olub, ola bilsin. Amma mən şəxsən buna çox şübhə edirəm və Rusiya tərəfinin ümumiyyətlə səmimiliyini, mən dəfələrlə bunu vurgulamışam, elə bu studiyanın özündə də bu məsələyə toxunmuşam ki, Rusiyanın səmimiliyinə mən inanmıram. Ən azından ona görə inanmıram ki, Rusiya prezidenti, yəni bu məsələdə bir növ tormoz rolunu oynayır. Və məsələnin həllində heç bir səy göstərmir. Səy də ona görə göstərmir ki, Dağlı Qarabağla bağlı məsələnin həllindən sonra Rusiya üçün çətin olacaq, yəni bölgədə müəyyən proseslərə təsir göstərmir. Ən azından Azərbaycana belə deyək də, hansısa təsir mexanizmi deyim, ya təsir vasitələrmi deyim, yəni Rusiyanın əlindən çıxacaq. Prezident İlham Əliyev görüşdən əvvəl bəyan etmişdi ki, Azərbaycan daha bir 20 il mənasız danışıqlar aparmaq niyyətində deyil. Amma Sankt-Peterburq görüşünün də bu 20 il ərzində baş verən görüşlərdən ən azı heç bir fərq olmadı. Ən azı bəyanatlardan biz bunu görürük. Yenə də çıxdılar, görüş konstruktiv keçdi deyə bir bəyanat verdilər. Bundan sonra yenə biz 20 il gözləmək məcburiyyətində qalacaq, yoxsa hansısa bir dəyişiklik olacaq? Yox, mən hesab edirəm ki, Azərbaycan cəmiyyəti artıq, belə deyək də, mütəşəkkil şəkildə ölkə rəhbərliyi vasitəsilə bu məsələnin sona çatdırılması tələbini irəli sürməlidir. Çünki görünən odur ki, Rusiya buna çalışır ki, heç bir dəyişiklik olmasın. Ən azından Rusiya prezidentinin mətbuat katibi Peskov, yəni görüşdən bir neçə saat öncə, görüşün əsas məqsədinin, yəni atəşkəs rejiminin qorunub saxlanılması məsələsi olduğunu bəyan elədi. Bu həm də o deməkdir ki, status-quo-nun qorunub saxlanılması. Bəli.
Fakti olaraq Putin hər iki prezidentə bir növ mesaj verdi ki, görüşə, yəni bu məqsədlə gəlmək lazımdır. Görüş, yəni söhbət bu əsnada yəni davam edə bilər. Mən bayaqlarda qeyd elədim ki, ölkə başçısı status quo-nun dəyişilməsindən söhbət elədi. Yəni söhbət açdı ən azından. Amma Putinin yəni o baxışları və onun cavabı tamam başqa məqsədlərdən, yəni xəbər verdi. Ona görə mən hesab edirəm ki, Sankt-Peterburq görüşü ən uğursuz görüşlərdən biridir. Baxmayaraq ki, buna hamı nədənsə belə deyir də, çox yüksək qiymət verməyə çalışır. Amma mən yəni təvəzzükarlıqdan uzaqda olsa hərbi siyasi təhsil almış, ali təhsil bir insan kimi bu dinamikanın və yaxud da ki, inkişafın nədə olmasını mən şəxsən hiss eləmirəm və görmürəm. Bəlkə Putinin və yaxud da ki, hörmətli prezidentlərin belə deyək, oxuduqları kitab başqa kitabdır, bizim oxuduqlarımız başqa kitabdır. Amma bildiyim qədər reallıq ondan ibarətdir ki, Ermənistan işğalçılıq siyasətindən əl çəkmək istəmir. Aprel hadisələrindən sonra məlum atəşkəsin pozulması və müharibə şəraitinin belə deyək, cəhbə xəttində yenidən yaranması prosesindən sonra bütün proseslər səngidikdən sonra belə bir söhbət var idi ki, iyunda prezidentlərin görüşündə hansısa bir nəticə əldə oluna bilər və cəmiyyəti ən az media vasitəsilə buna hazırlayırdılar və eyni zamanda Üzeyir bəy siz də verilişdə bu fikirləri səsləndirirdiniz. Ona görə mən bayaq dedim ki, gözləntiləriniz böyük idi. İndi də görüş bitib, ancaq sizin dediyiniz kimi bəzi media orqanları bunu uğurlu bir görüş kimi qiymətləndirirlər. Amma bunun uğuru nədədir? Hələ ki, biz anlamaqda çətinlik çəkirik. Sizin hansısa bir izahınız var mı? Bilirsiniz, Kəman bəy, yəni ki, hörmətli tamaşaçıların özlərinin də yəqin o təhlil etmə imkanları var. Yəni, hansısa bir konturları görmürəm ki, mən onu uğurlu bir, belə deyək də, addım kimi qiymətləndirim. Ən azından Ermənistan cəmiyyətinin, belə deyək, torpaqları işğaldan azad etməklə barışmaq və yaxud da ki, bunun niyyətinin olması hətta görünmür. Baxın, görün, Ser Sarkisyan Sankt-Peterburqa yola düşür və Ermənistanda hansısa həbslər həyata keçirilir. Jirar Safilyanın və Şuşa Batalyonunun komandiri, ümumiyyətlə, yəni, belə deyək də, Ermənistan cəmiyyətində proseslərə təsir etmək imkanı olan şəxslərin, belə deyək, həbsi həyata keçirilir. Bu, o anlama gəlir ki, bu da elə bir ki, bir oyunun tərkib hissələrindən biri idi. Yəni, əgər Sankt-Peterburqda, belə deyək də, Rusiya birdən Azərbaycanın xeyrinə hansısa bir addım atsaydı, sözsüz ki, Ermənistanın daxilində mütləq mənada hansısa bir çaxnaşma yaranacaq ki, bu danışıqlar prosesi pozulsun. Ən azından buna bir cəhdlər olundu. Amma Ser Sarkisyanın belə razı şəkildə Putinə təşəkkür etməsi, yəni indiyə qədər siz Ermənistanın Azərbaycan torpaqlarını 20 ildən artıq işğal altında saxlanmasında çox böyük səy göstərmişsiniz. Bunun başqa adı yoxdur. Başa düşürsün. 20 ildən artıq məhz Rusiyanın belə deyildi, bu məsələnin arxasında dayanması hesabına Ermənistan belə deyildi, bu torpaqları işğal altında saxlayıb və Azərbaycanın yeraltı və yerüstü sərvətlərindən kifayət qədər yararlanıb. İndi də Azərbaycana meydan oxuyur. Bu nə qədər davam edəcək? Prezident də bunu açıq bəyan edib ki, biz bundan sonra 20 il dözmək niyyətində deyilik. Ən azından mən yenə də deyirəm, burada çəkinmək lazımdır. 2018-ci ildə Azərbaycanda növbəti prezident seçkiləri keçiriləcək və ölkə başçısı o eyni zamanda Silahlı Qüvvələrin Ali Başkomandanının kimi Qarabağ məsələsi ilə bağlı Azərbaycan cəmiyyətinə hansısa bir hesabat verəcək. Və bu hesabatın müsbət, belə deyək də, nəticələri ilə bağlı şəxsən mən bilmirəm ki, cənab prezident yəni xalqa hansı hesabatı verəcək. Ən azından Rusiya bu prosesləri tormozlayır, Azərbaycan cəhd edir. Amma ordu hazırdır. Mən isə tam səmimiyyətimlə və belə deyim də, ciddiliyimlə onu qeyd eləmək istəyirəm ki, ordu bugün hazırdır. Aprelin əvvəllərində də ən, belə deyək də, cüzü bir güc sərf eləməklə biz düşmənə onu göstərdik ki, biz torpaqlarımızı işğaldan azad etməyə hazırıq. Və bu günlərdə, yəni bu dəqiqələrdə də yəni təlimlər keçirilir. Bütün silahlı qüvvələr üzrə, o cümlədən Naxçıvan Alayı Dövmün Qoşun Ordusu, Xəzər Dənizində xüsusi təyinatlarımız, bütün qoşun növlərinin iştirakını təlimlər keçirilir. 25 min şəxsiyyət yəni bu təlimlərə cəlb olunur. Bizim bu təlimləri iki qat artırmaq hətta imkanlarımız var. Və mən sizə tam yenə də yəni belə bir vacib məqamı qeyd eləmək istəyirəm ki, belə davam edəcəksə mən bu fikri çəkinmədən deyirəm, ordu da yorulur. Nə mənada yorulur? Mən demirəm, ordunun funksiyasıdır. Yəni torpaqların işğaldan azad olunması, yəni daim təlimlərin keçirilməsi. O mənada yox ki, bu sadəcə olaraq bilirsiniz, nə müharibə, nə sülh. Yəni
dəstəklərdən, təcrübəmizdən öyrəndiyimiz iki belə deyək də komponent var. Ya müharibə yolu ilə, ya da sülh yolu ilə. Sülh yolu ilə həlli görünmür. İndi baxın görün, danışıqlardan əvvəl ATƏT dərhal, yəni bu məsələdən yaxasını kənara çəkdi ki, Sankt-Peterburq görüşünün təşkilində bunların heç bir rolu yoxdur. Bəli, digər Minsk qrupunun həmsədrləri də bu görüşdə iştirak etmirdilər. Amma yox, yəni Amerikalı həmsədir James Warlick və Fransalı həmsədir görüşə qatıldılar, amma onlar faktiki olaraq görüşün, belə deyək də, çox cüzi bir hissəsində yəni iştirak elədilər. İndi baxın, görün, razılaşma hansı formadadır. Artıq idman termini ilə desək, top Fransaya ötürülüb. Dünən Fransanın Ermənistandakı deməli, səfiri mətbuat konferansı keçirib. Eyni zamanda unison olaraq Fransanın Azərbaycandakı xanım səfiri deyir ki, çox uğurlu bir danışıq oldu. Deməli, və görüşün, artıq növbəti görüşün, bilirsiniz, vaxt udmaq üçün bir belə diplomatik hiyləgər oyunlar oynayırlar. Artıq növbəti görüşün Fransada keçirilməsinin anonsu verildi. Həm Ermənistandakı deməli, səfir, həm Azərbaycandakı səfir danışırlar və növbəti görüşün, mənasız bir görüşün Fransada keçirilməsi anonsu verilir. Amerika susur. Baxın, görün, aprel hadisələrindən sonra həftədə az qala, belə deyir, bir neçə dəfə telefonla danışan Amerikanın dövlət katibi John Kerry ilə Rusiyanın xarici işlər naziri son bir neçə danışıqda ümumiyyətlə, Qarabağdan danışmırlar. Ümumiyyətlə, bu son prosesdə, belə deyək, Rusiyanın təşəbbüsü ələ keçirməsi, vasitəçilərin də bir qədər bu məsələyə soyuqqanlı yanaşması, yəni susub durması artıq cəmiyyətdə belə bir təəssürat yaratmışdı ki, artıq Rusiya bu məsələni öz üzərinə götürüb və Rusiya bu məsələni həll etməkə çalışır. Amma burada da bir qədər qorxular var idi. Çünki Rusiyanın Azərbaycana münasibəti həm də göz qabağındadır. Kamal bəy, mən bunu dəfələrlə demişəm, sosial şəbəkələrdə də, mətbuat vasitəsilə də demək istəyirəm ki, artıq 90-cı illər deyil, 21-ci əsrdir, 2016-cı ildir. Bu Rusiya faktorundan niyə bu qədər insanlar çəkinildi? Mən başa düşürəm, Rusiya nüvə dövlətidir. Amma Rusiyanın açıq şəkildə 90-cı illərdə olduğu kimi Azərbaycana müdaxilə etməyi, Azərbaycan torpaqlarıyla bağlı hər hansı addım atması bu Rusiyanın ölümünün bir az da sürətlənməsinə gətirib çıxaracaq. İnanın ki, mən bunu tam səmimiyyətim və məsuliyyətimlə demək istəyirəm ki, 90-cı illərdə hələ tam formalaşmamış ordumuz, tam oturuşmamış dövlətçiliyimiz belə deyil. Onda Rusiya belə deyil də, pula, nə bilim, tanışlığa, erməni lobbisinin gücünə nəyisə hərəkət eləyirdi, belə deyil də, qarşılığından istifadə eləyirdi. Amma Rusiyanın son vaxtlar atdığı adımlar Rusiyanın köküşünə aparır. Bunu çəkinmədən demək lazımdır. Bəziləri bu Rusiyanı, belə deyildi, Rus ayısı, Rus monsteri kimi təsəvvür edir. Amma iddialarından da el çəkmir. Qoy çəkməsin, qoy çəkməsin. Amma mən sizə yenə deyirəm ki, Rusiya Azərbaycan kimi BMT-nin bir üzvüdür. Azərbaycan 90-cı illərdə əldə etmədiyi müttəfiqlərini bugünləri müttəfiqlərimiz var. Bizim Türkiyə, Pakistan, digər ölkələr kimi, yəni müttəfiqlərimiz var. Amma Ukraynanın da Avropa Birliyi kimi müttəfiqi var idi, tərəfdaşı var idi, belə deyək. Gürcüstanın da xeyli müttəfiqləri var idi, tərəfdaşları var idi. Qoy belə primitiv səslənməsin. Dünya Ukrayna hadisələrinə qədər, Gürcüstan hadisələrində artıq bəzi 2008-ci ilin məlum avqust hadisələrində dünya artıq Rusiyanın yavaş-yavaş daha dərindən Rusiyaya bələd olmağa başladı. Ukrayna hadisələrindən sonra, Kırım hadisələrindən sonra dünya Rusiyanı demək olar ki, artıq tam şəkildə tanıdı. İndi Rusiyanın növbəti səhvləri... Amma Ukrayna hadisəsindən sonra da Suriya hadisəsi baş verdi ki, Rusiya orada öz iddialarını ortaya qoydu. İndi deyə bilərsiniz ki, Bəşər Əsədi, yəni Rusiyanın müdafiəsi hələ də davam edir. Bəşər Əsəd, belə deyək də, formal da olsa bu günləri Suriyanın prezidentidir. Amma tam əmin ola bilərsiniz ki, o dağıntılar, o fəlakətlər ki, hansı ki, Suriya ərazisində yaşandı. Və Rusiyanın, belə deyək də, yalnız bombalanma hesabına, dağıntılar hesabına heç nəyə nail ola bilməməsi. Artıq dünyaya da bu açıq mətnlə onu deyir ki, Rusiya harada varsa orada dağıntı var. Rusiya harada varsa orada fəlakət var.
Yəni aparılan yanlış siyasəti mən deyirəm. Mən bunu yenə də təkrarlamaq istəyirəm. Bizim rus xalqına qarşı hansısa bir belə deyək, nifrətimiz və yaxud da ki nəyisə istəməməyimiz yoxdur. Amma Rusiyada Rusiya danışıqlarda varsa, bu o deməkdir ki, bu Azərbaycanın xeyrinə olmayacaq. Amma bunu bilə-bilə hakimiyyət o danışıqlarda iştirak edir. Mən sizə bir şey deyim ki, yəqin ki ölkə başçısı da, ölkə rəhbərliyi də bu məsələlərlə bağlı yavaş-yavaş belə deyək də məsələlərin konkretliyə doğru dəyişməsi istiqamətində addımlar atmalıdır və yəqin ki, atacaq. Çünki biz Rusiyanın yalnız bu işdə tormoz rolunu oynamağını hamımız görürük. Mən xatırlatmaq istəyirəm, Almaniya kansleri Angela Merkel ilə Prezident İlham Əliyevin görüşündən sonraki mətbuat konferansında hər iki tərəfin bəyanatını. Angela Merkel deyir ki, Qarabağ məsələsinin açarı Rusiyanın əlindədir. Azərbaycan Prezident İlham Əliyev isə öz fikirləri ilə sanki onun qarşısına bir səs çəkir. O deyir ki, Rusiya bizim tərəfdaşımızdır, bizim onlarla çox yaxşı qonşumuzdur, çox yaxşı münasibətlərimiz var. Bu o deməkdir ki, Azərbaycan Rusiyadan çəkinir. Yox, Azərbaycan əvvəla mən deməzdim ki, yəni Azərbaycan Rusiyadan çəkinir. Nə mənada çəkinir? Azərbaycan dedikdə mən hakimiyyətini zəhərdə başa düşürəm. Amma mən sizə bir şey deyim ki, artıq Azərbaycan hakimiyyətində də, belə deyək də, o fikir əminliklə yəni formalaşıb. Zatən yəni indiyə qədər biz bu məsələləri kamera qarşısında və yaxud da ki, geniş ictimaiyyət qarşısında o qədər də dilimizə gətirmirdi. Amma biz də yenə deyirəm, biz sonsuzluğa qədər dözə bilmərik bu vəziyyətlə. Bu vəziyyət, yenə də demək istəyirəm ki, həm region üçün çox böyük təhlükədir. Siz müharibə amilindən dediniz. Yəni, istənilən an cəbhə bölgəsində yəni, vəziyyət dəyişə bilər. Artıq bu dəfə, apreldə olan itkilərdən də qat-qat ağır itkilər olacaq. Əvvəla, ən ağır silahlar artıq hazırlıq vəziyyətinə gətirilir. Yəni, istənilən təxribat... Söhbət tək Qarabağdan getmir. Bu, Qarabağ artıq digər məsələlərdə sirayət edir. Özünüz çox yaxşı bilirsiniz. Burada böyük siyasətlərdən gedir söhbət. Üzeyir bəy, Azərbaycan hakimiyyəti Rusiyanın dediklərini əməl etmək məcburiyyətində olmazsa, belə deyək, özünüz bilirsiniz ki, Rusiyanın çox güclü 5-ci kolonu Azərbaycan hakimiyyətinin tərkiblərində də mövcuddur, var və yerlərini də bərkitməkdə davam edirlər, dəyişmirlər. Azərbaycanda əgər Rusiyanın istəkləri yerini yetirilməsə, hakimiyyət dəyişikliyi baş verə bilər. Mən elə düşünmürəm. Yəni, Azərbaycan, yenə edirəm, 90-cı illərin Azərbaycanı deyil, sizin o dediyiniz 5-ci kolon ifadəsi də... Bu mənimkilərim deyil, bir çox ekspertlərim. Bilirəm, bir çox ekspertlər, yəni o 5-ci kolon hakimiyyətdə də var, Rusiya pərəstlər var. Bugün Rusiyanın gəlib, belə deyil, Azərbaycanda oturuşmaq istəməsini də Rusiyanın ən çox çalışdığı Azərbaycanı belədir. Avrasiya İttifaqına bir də ki, sülh məramlı qoşunların bizim ərazimizə yer edilməz. Bunu unutmaq lazımdır. Mən sizə yenə də deyirəm ki, əvvəla... Artıq Avrasiya İttifaqı köhnəlib, köhnə mövzudur. Yox, niyə? Yəni, köhnə mövzu olsa da bilirsiniz ki, Lavrov aprel ayında Moskvada keçirdiyi mətbuat konferansında Avrasiya İttifaqı ilə bağlı və qapının hələ də açıq olması və Azərbaycana bir növ dəvət formasında, yəni Azərbaycan da Avrasiya İttifaqına qoşula bilər. Amma Putin nəsə bu məsələdə o qədər də maraqlı görünmür artıq bu mövzunu. Yox, artıq yəni o vaxtı hamı deyirdi ki, Rusiyanın sülh məramları artıq bölgəyə gəlir, yəni bu məsələ artıq həll olunub, həmin o politologlardır. Mən isə yenə deyirəm ki, Azərbaycan artıq həm hərbi doktrinasında, həm milli təhlükəsizlik konsepsiyasında yəni bu məsələlər öz əksini tapıb. Ona qalsa, yəni biz Rusiyadan daha çox, belə deyək də, Türkiyə qoşunlarının ən azından Naxçıvan arasında, yazıda gəldirsə biz müzakirələrdə bu mövzəyə də toxunmuşdur. Yəni Naxçıvanın tam təhlükəsizlik şəraitində olması üçün biz, belə deyək də, Türk qoşunlarının ən azından Naxçıvan ərazisində rəsmi yerləşməsindən tərəfdarlarından biriyik, belə deyək. Naxçıvanın təhlükəsizliyi təmin olunması üçün. Heç bu məsələ müzakirə olunmur. Bizə kifayət qədər həm öz daxili resurslarımız hesabına, həm də ki, iqtisadi imkanların və hərbi gücün hesabına həm dövlətin dövlətçiliyin qorunması, həm silahlı qüvvələrin inkişafı. İndi siz Rusiya amilinə toxundunuz. Biz Rusiya ilə doğrudan da, belə deyək də, tərəfdaş kimi biz onlarla iqtisadi əlaqələrimizi genişləndirməkdə maraqlıyıq. Bizim üçün məqbul olan silah və sursatın alınmasında maraq göstəririk. Amma bütün bunlar bəlli bir çərçivələrlə tənzimlənir. Amma bizim Rusiyadan istədiyimiz odur ki,
Dağlı Qarabağ məsələsini açarıq. O yıllarda siz bu məsələyə toxundunuz. Elə Angela Merkel'in də, yəni Almaniya kanslerinin də, yəni bu məsələdə daha çox Rusiyaya stavka etməsi, yəni Rusiyanı hədəfə belə nişan göstərməsi onu deməyə əsas verir ki, əlbəttə ki, Rusiya istəsə bu məsələni həll edə bilər. Və həll edə bilər, çünki biz bilirik ki, bütövlükdə Ermənistan iqtisadiyyatı da, Ermənistan siyasəti də Rusiyadan asılıdır. İndi kim bunun əksini deyirsə, yenə deyirəm, gəlsin desin ki, yəni bunun əksi var. Mən şəxsən bu günləri dövlət sərhədləri Rusiya tərəfindən qorunan, hava məkanı Rusiya tərəfindən qorunan, o cümlədən bütövlükdə bu məsələdə söz sahibi olan. Bak, gördünüz, yəni Ermənistan Rusiyadan xahiş elədi. Bax, mənə ki, Ermənistan prezidenti deyirdi ki, Azərbaycan gör Rusiyaya minnətçi düşüb, Rusiya yəni bu atəşkəsin dayandırılmasına nail olub. Amma məsələ tam səmimiyyətimlə, yəni demək istəyirəm, faktlarla da sübut olundu ki, Ermənistan düşdüyü çətin vəziyyətə görə Rusiyaya ağız açmalı oldu və Rusiya iki ölkənin baş qərargah rəislərini Moskvaya dəvət edildi və bir razılıq əldə olundu. Və bu razılıqdan sonra biz düşündük ki, həqiqətən də Rusiya, yəni Azərbaycanın ciddi belə deyək, niyyətlərini başa düşüb Ermənistanı belə deyək də məcbur eləyəcək ki, Ermənistan nəhayət ki, yəni bu torpaqların sonsuzluğa qədər işğal altında qalmasından vaz keçməlidir. Yəni buna öz xalqını hazırlamalıdır. O ortada olan sıfır nəticə ondan ibarətdir ki, bunlar hələ Azərbaycana belə deyir. Bu yaxınlarda bilirsiniz ki, bunlar Gəncə ilə, Yevlax ilə bağlı hansısa bir xəritəni, yəni mətbuatda çap elətdilər ki, bunların məqsədlərində, məramlarında, hətta bəzi siyasətçilərin də çıxışlarında onların kürə qədər gəlib çıxmaq məsələsi var gündəmdə. Yəni bu söhbət böyük Ermənistan söhbətdir. Yəni yenə qaydınlar. Yəni fikir verin. Biz burada söhbət aparırıq ki, Azərbaycanın işğal altında olan ərazilərin işğaldan azad olunmasında. Bunların isə, belə deyir, sərsəm bəyanatlarında, fikirlərində kürə qədər gəlib çıxmaq məsələsi. Bu həm də hədə... Sözsüz ki, hədədir. Amma bütün bu hədələri nə Rusiya cavablandırır, nə Amerika cavablandırır, nə də ki Fransa cavablandırır. Bilirsiniz ki, amma heç Azərbaycan da ciddi cavablandırmır. Yox, yəni. Mən sizə bir şey deyim ki, bəzən biz onun da şahidi oluruq ki, ermənilərin yersiz sərsəm bəyanatlarını Azərbaycan Müdafiə Nazirliyi və ya da ki, Xarici İşlər Nazirliyi yəni, münasibət göstərir. Amma məni ən çox narahat edən bilirsiniz nədir? Bu dəfə yəni, vəziyyət tamam yəni, dəyişə bilər. Vəziyyət, Azərbaycan Sankt-Peterburqdakı görüşdə üzərinə hansısa bir yazılı öhdəlik götürmüyüb, hansısa bir sənədi imzalamıyıb. Ən azından onu deyə bilərik ki, bu günləri beynəlxalq hüquq öz gücsüzlüyünü göstərir. Həmin o Birləşmiş Millətlər Təşkilatı, həmin o ATƏB bu günləri çox belə deyək də, cılız bir durumdadırlar. Yeganə bunların sevindiyi odur ki, güya müşahidəçilərin sayı artacaq və müşahidəçilər gəlib orada güya nəyisə həll edəcək. Müşahidəçilərin bu məsələnin həllində rolu sıfırdan da aşağıdır. Onlar yalnız nəyisə belə deyək, sənədləşdirə bilir, harasa göndərə biləcək. Nə dəyişəcək? Nə dəyişəcək? Ona görə də mənim, yəni Sankt-Peterburq görüşünün belə deyək də, bəhbəhlə tərifləyən yoldaşlarının, o cümlədən elə bizim Xarici İşlər Nazirliyindən də mənim yəni umacağım odur ki, nə, yəni müsbət nədir ki, bunlar müsbət çalarlar, müsbət belə deyək, dinamika haqqında danışılır. Mən bayaqlar da dedim, indi növbə artıq Fransanın olacaq. Növbəti görüşün təşkili yəqin ki, Fransa tərəfindən həyata keçiriləcək, çünki görünən odur ki, ən çox aktivlik göstərən Fransadır. Yəqin yenə vaxt udmaq üçün, indi bu dəfə Rusiya bir balaca belə deyək də, pası Fransaya ötürəcək, o görək Fransa ortalığına çıxaracaq. Bu da vaxt itkisidir. Siz təsəvvür edin ki, apreldən görün, iki aydan artıq vaxt keçib. Gözlənilən həmin o belə deyək də, görüş, hansı ki belə deyək də, apreldən sonraki görüş, heç bir nəticə ortalığa çıxarmadı və ümumiyyətlə, yəni nəticəyə doğru hər hansı bir addımlar hətta yoxdur. Yəni, indi təsəvvür edin ki, güya tərəflər hansısa bir sənəd üzərində iş başlayacaq. Heç ümumiyyətlə, yəni bu haqda da danışılmır. Amma sənəd üzərində işdən getmişkən söhbət, artıq bütün həll variantları ortalığa qoyulub. Bir çox prinsiplər var ki, bunlar barəsində ümumi razılaşma hələ ki olmayıb. Və bu gözləntidən də, bu görüşdən də gözləntilərdən biri o idi ki, Kazan prinsipləri yenidən gündəmə gələ bilər və bunun hansı ki Azərbaycana xeyirli və xeyirsiz tərəfləri də var idi. Misal üçün, torpaqların qaytarılması xeyirli tərəfə idisə, referendumun keçirilməsi xeyirsiz tərəflərdən biri idi. Amma bu da olmadı. İndi də deyilir ki, yeni həll variantı. Nə tapıb çıxardacaqlar ortaya bu dəfə?
Maraqlı məsələ budur. Çünki bütün məsələlər artıq müzakirə olunub bu 20 ildə. Bilirsiniz, bir yenilik də yoxdur ki, onu müzakirə eləsinlər. Sadəcə olaraq sözü deyirlər, amma o sözün arxasında konkret nəyin durması haqqında ümumiyyətlə söhbət aparılmır. Əgər mərhələli həldən söhbət gedirsə, biz heç o mərhələli həllində əvvəl 3 rayon, 5 rayon, 7 rayon, sonra deyirdilər referendum məsələsi. Heç o haqda ümumiyyətlə yəni bu danışıqlarda heç söhbət aparılmır. Yalnız aparılan söhbət ondan ibarət ki, tərəflər atəşkəs rejiminə əməl eləsinlər. Bizim ən böyük məqsədimiz odur ki, tərəflər yenidən güc amilinə əl atmasınlar. Amma kim zəmanət verə bilər ki, sabah baş verə biləcək hər hansı bir təxribat nəticəsində orduların qarşısını artıq heç kəs almayacaq. Düzdür, ordu da idarə olunan qurumdur. Amma bu itkilər ki, hansı ki biz aprelin əvvəllərində verdik, bu itkilərin hamısı, yenə də mən o sözü dönə-dönə təkrar edirəm ki, o itkilərin, belə deyək də, məsuliyyəti Putinin, o cümlədən Amerikanın və Fransanın üzərindədir. Sözsüz ki, ən çox, yəni Rusiya rəhbərliyinin üzərindədir. Çünki Rusiya rəhbərliyinin razılığı olmasaydı, Ermənistanın o cinayətkar prezidenti, onun müdafiə naziri bu hərəkəti etməzdi. Amma görünən odur ki, yenə deyirəm ki, itkilərin olması yəni labuddur və o itkiləri mən şəxsən yenə deyirəm ki, yaxın zamanlarda vəziyyətin yenidən korlanmasının və nəzarətdən çıxmasının şahidi ola biləri. Ona görə də belə mənasız danışıqlar, Sankt-Peterburq, Kazan görüşü, nə bilim, digər görüşlər indiyə qədər Azərbaycana heç nə vermir. Ona görə də Azərbaycan nə qədər ki, beynəlxalq qurumlar qarşısında, konkret BMT qarşısında, ATƏT qarşısında vaxt müəyyən etməsə, yəni tələbi qoymasa, bu məsələnin həlli ilə bağlı. Bu 20 illərdən də çox davam edə bilər. Təşəkkür bildirirəm, Üzeyir bəy. Gəldiyiniz üçün, sualları cavablandırdığınız üçün, baxmayaraq ki, siz apreldə baş verənlərin məsuliyyətini 3 həmsədir ölkənin boynuna qoydunuz, amma mən bu fikirlə ümumiyyətlə razılaşmayacağım, çünki məncə məsuliyyət elə hər iki ölkənin başçılarının, hakimiyyətinin üzərindədir və onlar özləri də bu məsələnin həllində bir qədər daha çox cəhd göstərməlidirlər ki, bu məsələ artıq hər iki tərəf üçün, hər iki tərəfindən də xeyli itki var idi, hər iki tərəf üçün axırı ki, bir nəticələnsin, uğurla nəticələnsin. Təşəkkürümü bildirirəm bir daha gəldiyiniz üçün. Aktual verilişinin bugünkü qonağı hərbi məsələlər üzrə ekspert Üzeyir Cəfərov idi. Bugünlük burada verilişi yekunlaşdırırıq. Növbəti görüşlərdə salamat qalın.